Azərkosmos Açıq Səhmdar Cəmiyyəti ötən il fəaliyyətdə olan peyklərdən 28 milyon dollar gəlir əldə edib. Ümumilikdə isə qurum kommersiya fəaliyyətinə başladığı gündən ötən dövr ərzində 90 milyon dollar həcmində qazanc əldə edib. Azərkosmos Açıq Səhmdar Cəmiyyətinin Korporativ Kommunikasiya Departamentinin direktoru Aysel Soltanova CBC-yə müsahibəsində bildirib ki, bugün peyk xidmətləri bazarı konservativ olduğu üçün Azərkosmosun imkanları bu bazarda daha yüksək. Hal-hazırda bizim dünyanın 25 ölkəsindən sabit müştəri bazamız var. Bura Avropanın aparıcı ölkələri, Afrika ölkələri, Asiya ölkələri, Amerika Birləşmiş Ştatları, yəni sadaladığım region və ölkələrdən olan şirkətlər bizim xidmətlərimizdən yararlanırlar. Regional peyk xidmətləri göstərən şirkət olmağımız regionun aparıcı dillərində xidmət göstərmə imkanı verir bizim şirkətimizə. Komandamız Azərbaycan, Rus, Türk, İngilis dillərində xidmət göstərir. Hazırda Azərkosmos Açıq Səhmdar Cəmiyyətinin idarəçiliyində iki peyk fəaliyyət göstərir. Bunlar Azerspace 1 telekommunikasiya peyki və Azerska yer səthinin məsafədən müşahidə peykidir. Aprel ayında isə Azərbaycanın sayca 3-cü, təyinatına görə isə 2-ci telekommunikasiya peyki olan Azerspace 2-nin orbitə çıxarılması nəzərdə tutulub. Peyk Amerika Birləşmiş Ştatlarının SSL şirkətində istehsal edilir. Azerspace 2 peyki Fransanın Ariane 5 raketi ilə Fransız Qviyanasının Kuru kosmodromundan orbitə çıxarılacaq. Hazırda Bakıda və Naxçıvan Muxtar Respublikasında yerləşən idarəetmə stansiyalarında yerüstü sistemlərin yerlənməsi prosesi aparılır. Orbitə çıxarılacaq peyk artıq onun tutumlarının 46% Amerikanın Intelsat şirkəti aparıcı peyk xidmətləri şirkəti olan Intelsat şirkətinə satılıb və qalan tutumların da reallaşdırılması istiqamətində intensiv işlər aparılır müştərilərlə. Azerspace 2 peykinin texniki çevikliyi, onun zəngin texniki imkanları bizə imkan verəcək ki, biz xidmətlərimizi daha bir üst səviyyəyə çıxaraq, həmçinin onun əlverişli zonası bizim xidmət coğrafiyamızı genişləndirmə imkanı verəcək bizə. Peyk Avropa, Mərkəzi və Cənub-Qərbi Asiya, Yaxın Şərq və Tropik Afrika ölkələrini əhatə edəcək. Bu peyk həm də birinci telekommunikasiya peyki olan Azerspace 1-in orbitdəki ehtiyatı olacaq və istifadəçilərə daha etibarlı xidmət göstərəcək. Orxan Mədalov, Rauf Hüseynov, CBC.